Ağdamın Başqərvənd kəndinin ərazisində yerləşən uzunluğu 25 kilometr, eni 40 metr olan Bərdə-Ağdam dəmir yolu xəttinin 2 kilometrə yaxın hissəsi, başqa sözlə 37.400 kvadrat metr ərazisi yoxlanılıb. Aparılmış əməliyyat axtarış tədbirləri zamanı 35 ədəd tank əleyhinə mina, 41 ədəd piyada əleyhinə mina və 2 ədəd partlamamış hərbi sursat aşkar edilərək götürülüb. Bunu Mina Təmizləmə Agentliyinin qərargah rəisi İdris İsmayılov deyib. Hal-hazırda biz Bərdə-Ağdam dəmir yolu xəttindən aşağı olunmuş ötən gün ərzində 3 ədəd tank əleyhinə TM62M minasının zərərsizləşdirilməsi həyata keçirilib. Və hal-hazırda sahədə 1 ədəd yenə tank əleyhinə mina və 3 ədəd piyada əleyhinə mina aşkar edilmiş. Növbəti iş günlərində də onların zərərsizləşdirilməsi baş tutacaqdır. Qeyd edək ki, partlamamış hərbi sursatlar və minalarla çirklənmiş sözü gedən ərazidə əməliyyat axtarış tədbirləri hazırda da davam etdirilir.